Şəkil çəkdirməyən gənc tanıyırsınız? Əlbəttə yox. Çünki şəkil çəkdirməyən insan yoxdur. Axı bu an ölümsüzləşdirməyin yeganə üsuludur. Bəs siz dünyada ilk fotonu kimin çəkdiyini bilirsiniz? (1825-ci ildə fransız ixtiraçı Joseph Nefson ilk fotonu çəkir. İndi deyəcəksiniz ki, hə, burada qeyri-adi nə var ki? Yaxşı, bəs desəm ki, bu proses 8 saat çəkib, onda necə? Günəş şərqdən qərbə gedərək binanın hər iki tərəfini işıqlandırır. Şəklin bədii dəyəri yoxdur. Çünki o zaman bu işə incəsənət kimi yox, texniki ixtira kimi baxırdılar. Fotonun inkişafında John Gershelin də rol olub. O, 1839-cu ildə ilk dəfə foto çəkmək üçün istifadə olunan metal vasitəni şüşə ilə əvəz edərək daha yaxşı foto əldə edib. Buna baxmayaraq, fotoqrafiyanın inkişafı xeyli vaxt alır. Belə ki, dünyada ilk rəngli fotonu 1861-ci ildə əldə etmək mümkün olub. Bunu məşhur Şotland fizik James Clerk həyata keçirib. İlk fotoaparat Eastman Kodak tərəfindən 1888-ci ildə bazara çıxarılıb. Onlar siz düyməyə basırsınız, qalanını isə biz edirik deyir. Həqiqətən belə də olur. Hətta bugün şəkil çəkmək üçün cəmi bir düyməyə basmaq kifayətdir.